Xoş gördük ilin xalqı. Bugün əsasən ilin sonuna doğru daha da kəskinləşən ilin problemindən danışacağıq. Sosial şəbəkə fəalı demaqoq ilə üzərində çəkişəcəyimiz suallar bunlardır. Ölüm niyə cavanlaşır? Koronavirusu daha təhlükəli edən nədir? Tələsirik görən yaza nə qaldı? Yaxud vaksinlə bağlı spike proteinindən başqa nələri bilməliyik? Erməni qışı. Böhrandan çıxa bilmək üçün onlara nə lazımdır? Dünyada koronavirusun bilmirən neçənci dalğasıdır, hansı fazasıdır, amma Azərbaycanda ictimai fikrin COVID-19 problemini qavramasında bu həftə yeni bir mərhələ başladı. Səbəb cəmiyyətdə az çox tanınan 3 nəfər gənc insanın virusa qurban getmələri idi. Kasko Butik sığorta şirkətinin rəhbəri Xəyal Məmmədzadə, jurnalist İlkin Qurbanov və hərbi ekspert Rəşad Süleymanov. İndiyə qədər biz belə düşünürdük ki, koronavirus əsasən yaşlı insanlar üçün qorxuludur. Bundan başqa, ətrafımızda çoxları koronaya yoluxub yüngül keçirdiyindən hamıda bir arxayınlıq yaranmışdı. Bunlar və bir sıra digər səbəblər üst-üstə toplandığı üçün son aylarda ümumiyyətlə biz koronavirusa ciddi yanaşmırdıq. Bunun nəticəsi özünü çox pis şəkildə göstərməyə başlayıb. Virus sübut etdi ki, onunla zarafat eləmək olmaz. Demək olar ki, eyni vaxtda 3 nəfər nər kimi oğlanın həyatlarının ən məhsuldar dövrlərini yaşamalı olduqları vaxtda aramızdan getmələri çoxumuzu ağrıtmaqla yanaşı, etiraf eləyək ki, həm də üşəndirdi, eyni zamanda əlavə suallar da doğurdu. Mən sənə deyim də hamısını. Virus mutasiya eləyib. Bu, yaydakı koronavirus deyil, bu yeni ştampdır. Ona görə indi gənclər də dünyasını dəyişir, hə? Mən belə nəticələr çıxarmağa tələsməzdim. Virus mutasiya edibmi, bu yeni ştampdırmı, bu haqda fala baxmaq olmaz, ancaq elmi araşdırmaların nəticəsi olmalıdır. Böyük ehtimalla bu elə həmin virusdur, sadəcə big data. Böyük massiv effektini gördük. Yəni, məsələn, yaşı 40-dan aşağı olanların arasında bu virusdan ölüm faizi o qədər kiçikdir ki, adi halda sıfıra bərabər götürülür. Tutaq ki, 1000 yoluxandan biri ölürsə, praktikada 0,1 ilə sıfırın elə də fərqi yoxdur. Amma bu rəqəmlər kəskin şəkildə 100 dəfə, 1000 dəfə artırsa, onda artıq praktikada hiss olunan real nəticələr verməyə başlayır. Və həmin 1000-də 1 ölüm riskləri bir-birinin ardınca reallaşırlar. 40 nəfər yoluxursa, 1000 nəfərdən biri olmaq riski günlərlə doğrulmaya bilər, amma gündə 4000 nəfər yoluxursa, artıq həmin o məşum 1000-dən biri olmaq elə də çətin deyil. Nəticədə yoluxmalar uduşu ölüm olan genetik lotereyaya çevrilir. Hər şey bu qədər sadə deyil. Bəs niyə indi belə olub, hə? Təxminən bütün ili eyni cür yaşamışdıq. Niyə indi məhz hamı kütləvi xəstələnir, çoxları da dünyasını dəyişir? Sənə şübhəli görünmür bu? Özü də bütün ölkələrdə belədir. Vaxtı ilə korona ilə mübarizədə ən yaxşı nəticə göstərən ölkələrdədir. Hamı qırılır. Niyə? Bəli, fakt-faktlığında qalır. Dünyada ən yaxşı nəticəni Güney Koreya göstərmişdim. Yaz aylarında kütləvi şəkildə anti-covid testlərinin tətbiqi, virusa yoluxanların dərhal təcrid olunmaları və bütün təmaslarının izlənməsi, təcili müalicə nəticəsində orada hətta karantin tətbiq eləməyə belə ehtiyac qalmamışdı. Amma bugün ən ağır vəziyyətlərdən biri elə həmin Koreyadadır. Niyə? Çünki bütün bu metodlar ancaq yoluxmalar az olan mərhələdə işə yarayır. Yoluxmalar artdısa, artıq sistemlər bir-birinin ardınca sökür. Minlərlə yoluxanın təmaslarını heç bir dövlət, heç bir yüksək texnika izləyə bilməz. Qalır sərt metodlar, qapanma. Eyni ilə də Vietnamda, Yaponiyada da vəziyyət belədir. Eləcə də Almaniyada, COVID-iot ölkə, ABŞ-da, ya COVID-dissident ölkə İsveçdə, fərqi yoxdur, bütün dünya eyni qazanda qaynayır. Çindən başqa heç yerdə vəziyyət yaxşı deyil. Bir müddət əvvələ qədər İsveçin COVID-dissidentlik təcrübəsi müzakirə olunurdusa, indi təxminən Azərbaycanla eyni sayda əhalisi olan ölkədə gündə 8-9 min yoluxma qeyd alınır. Hökumət etiraf edib ki, vəziyyət dəhşətlidir. Xəstəxanaların çarpayı fondu 99% dolub, həkimlərin çoxu vəziyyətin çətinliyinə və maaşlarının azlığına etiraz eləyərək işdən çıxırlar, amma orada hələ də karantin tətbiq olunmayıb. Mağazaların və ictimai nəqliyyatın dayandırılması üçün hazırlanan qanun ancaq yaz aylarında qüvvəyə minəcək. Sağlıq olsa. Sağlıq olacaq. Narahat olmasınlar. Sualın biri qapandı ki, COVID-dissidentlik doğru yol deyilmiş. Amma Amerikaya niyə COVID-ot deyirsən?
Xətirlərinə dəysə, cavab verə biləcəksən? Dünyada uzağı 3-4 ölkədə koronavirusu siyasiləşdirdilər ki, onlardan biri də Amerika Birləşmiş Ştatlarıdır. Virusun guruldadığı vaxtlarda Trump tərəfdarlarını mitinglərə toplayırdı. Nəticədə indi dünyada ən acınacaqlı vəziyyət məhz oradadır. Amerika bu həftə koronavirus səbəbindən Rusiyadakı konsulluqlarını bağladı ki, bunun da yenə siyasət olub-olmaması sual altındadır. Ümumiyyətlə, yeni il qabağı əksər ölkələr sərtləşməyə gedirlər. Almaniya bugündən başlayaraq yanvarın 10-una qədər sərt karantin tətbiq edir. Məqsəd hər yerdə birdir, insanları yeni il şənliklərinə toplaşmasının qarşısını almaq. Niyə axı məhz yeni il? Olmazdı ki, bayramımızı adam kimi keçirək, sonra sərtləşdirsinlər bu karantini, hə? Çünki təcrübə sübut etdi ki, kütləvi tədbirlər həqiqətən də yoluxmaların səviyyəsinə çox ağır təsir göstərir. İstisna deyil ki, Azərbaycanda da insanların küçələrə axışmasının bugünkü acı statistikaya təsiri çox böyüdür. Bunun üstünə bir də yeni il şənliklərin gəlsək, vəziyyəti sadəcə yığıb-yığışdırmaq olmazdı. Amma digər tərəfdən, insan sosial varlıqdır və onun ən vacib tələbatlarından biri də ünsiyyətdir. Bütün il boyu karantində yaşamaqsa insanlarda psixoloji yorğunluq, bezginlik halını gücləndirdi. Bir ləzində davamlı maska, məsafə və s. və ilax rejiminə əməl etmək real görünmür. Nə eləsən də, gec-tez haradasa halqa qırılacaq. Bu gəlib qışa düşdü, mövsümü xəstəliklərin yayıldığı və orqanizmlərin zəiflədiyi vaxtda. Deməli, etiraf eləyirsən də ki, bizi il boyu evə qapadıb, hövsələmizi daratmaq lazım deyildi, buraxmaq lazım idi gedək rayonlara dincələk. Bir məqamla razıyam və dünya təcrübəsi də göstərdi ki, yüngül lockdownun effekti ya yoxdur, ya da əhəmiyyətsizdir. Məsələn, elə həmin Almaniyada da bu heç bir effekt vermədi. Bütün başqa ölkələrdə də yüngül lockdown vaxtı yoluxmalarda antirekordlar təzələndi, ölümlər artdı. Bu faktdır, amma fakt özlüyündə çox azdır. İstənilən faktı mənalandırmaq üçün onun düzgün elmi izahı da verilməlidir. Məsələn, bu o deməkdirmi ki, yüngül lockdownlar olmasaydı, yoluxma və ölümlər daha az baş verəcəkdilər? Tutaq ki, bizim ölkəmizdə metro işləsəydi, həftə sonları qeyri-ərzaq mağazaları bağlanmasaydı, yoluxmalar daha çox olacaqdımı? Bu suala cavab verməyin ancaq bir yolu var ki, onu da çox qəliz olduğundan heç kim eləyəsi deyil. Situasiyanın dəqiq kompüter modelləşdirilməsi aparılmalıdır. Elə suallar var ki, həmin modelləşdirmə olmadan cavab axtarmaq sadəcə boş mübahisədir. Məsələn, SMS icazə 3 saat yox, 1 saat olsa bu yoluxmaların sayına necə təsir edər kimi? Yaxşı, bəs bu vaksin nə oldu, vaksin, hə? Dünən briefingdə keçirdilər. Mən şəxsən özümü mikrobioloq kimi hiss elədim o briefingə baxandan sonra. Amma əsas sualım cavabsız qaldı. Ümumiyyətlə, viruslara biz hüceyrə demirik. Onların hüceyrəvi quruluşu yoxdur. Onlar hissəcik adlandırılır. Virus partikulları adlandırılır və onların çox sadə quruluşu var. Bir nukleon turşusu adlandırdığımız maddələri var. Onun ətrafında zülaldan ibarət protein təbəqəsi var. Biz kapsid adlandırırıq və onun da tikana bənzər çıxıntıları var. Həmin çıxıntılar vasitəsilə onlar insanın hüceyrəsinə bağlana bilir. Hepatit B virusunda, məsələn, səthi antigen dediyimiz antigeni vasitəsilə bağlanırlar. Qrip virusunda H1 dediyimiz, H5 dediyimiz o hemaglutinin adlanan hissəsi var, onunla bağlanırlar. Bəs bu SARS-CoV-2 virusu nə ilə bağlanır bizim hüceyrələrimizə? Onların da sümbülə bənzəyən bir çıxıntı var. İngiliscə spike sözündəndir və spike protein adını veriblər bu antigenə. Yəni, bir daha xatırladırıq ki, antigen genetik cəhətdən bizim orqanizmimizə yaddır və həmin o sümbülə bənzər proteinlə insan orqanizminə bağlanır. Daha çox hara bağlana bilir bu virus? Ağciyərlərdəki hüceyrələrə. Orada nə var? İnsan orqanizminin həmin virusu qəbul etmək imkanına malik olan reseptoru var. Bu da insan orqanizmində bir ferment var, angiotensin çevirən ferment. Həmin fermenti, həmin o sümbülə bənzəyən spike proteini reseptor kimi, qəbul edici kimi tanıyır və ona bağlanaraq bizim hüceyrəmizə daxil ola bilir. Briefingdən çıxan əsas nəticə bu oldu ki, vaksin alarkən spike proteinlərin antigenlərə təsir mexanizmini düzgün başa düşmək lazımdır. Necə? İndi başımı kameraya döyəcəyəm. Yaxşı, zarafat edirdim. Əsas nəticə bu oldu ki, biz Çindən vaksin alacaq. Söhbət məşhur Sinovac-dan gedir. Bu, məntiqi qərardır, çünki əvvəla Çin öz vaksinini hazırlamağa hamıdan qabaq, hələ yanvar ayında başlamışdı. Vaksin hazırlayarkən isə müddət ən önəmli faktordur. İkincisi, qardaş Türkiyə bu vaksinin son sınaqlarında iştirak eləyib və özü də həmin vaksindən alacaq demək, bizim ona etibar etməyimiz daha doğru olar. Üçüncüsü, ABŞ-ın Pfizer və BioNTech şirkətləri də bu həftə
3 milyon dozaya yaxın ilk partiyanı döyüş nöqtələrinə, söhbət əlbəttə ki, koronavirusla döyüşdən gedir, yola saldı və məlum oldu ki, onların daşınması, saxlanılması və istifadəsi xüsusi şərtlər tələb eləyir. Onun ampulaları mənfi 70 dərəcə Selsiy temperaturda saxlanmalıdır. Ampul açılanda ondan 5 inyeksiya dozası hazırlanır və bu 6 saat ərzində istifadə edilməlidir. Əks halda istifadəyə yararsız olur. Bu şərtlər texniki baxımdan Amerika vaksininin istifadəsini çətinləşdirir. ABŞ-ın Moderna şirkətinin vaksinindən istifadə daha asan olacaq. Adi soyuducu bunun üçün bəs eləyəcək, amma o hələ təsdiqlənməyib. Və nəhayət dördüncüsü, iki super güc bazara vaksin çıxardırsa, ya onların ikisindən də almalısan, ya da üçüncü tərəfdən. Amma geniş mənada vəssalam deyə bilərik də. Əsas odur ki, vaksin var. İndi isə rahat nəfəs ala biləcəyik. Məncə hələ tələsmə. Amerika ekspertlərinin proqnozlarına görə əhalinin heç olmasa 75-80% peyvənd olunmalıdır ki, populyasiyada kollektiv immunitetin formalaşmasından danışa bilək. Bu ssenari pozularsa, COVID-in yeni, daha təhlükəli hücumu başlaya bilər. Amerika üçün proqnozlar belədir. Gələn payıza qədər əhalinin 75-80% peyvənd olunsa, gələn ilin sonunda COVID yoxa çıxacaq. Türkiyənin və bizim aldığımız Sinovac peyvəndi insana 2-4 həftə intervalla 2 dəfə vurulmalıdır. Vaksini lazım olan miqdarda ölkəyə gətirmək, əhalinin 75-80%-ni 2-4 həftə intervalla 2 dəfə inyeksiya eləmək, bütün bunlar belə görünür ki, bizdə də haradasa yay-payız aylarına çəkəcək. Yəni, hələ ki, sevincək olmaq, tezdir ehtiyatı əldən qoymamalıyıq. Əlbəttə, COVID-iyotlar və COVID-istidentlər yenə ümumi işə mani olacaqlar. Boşuna deyil ki, Amerika Birləşmiş Ştatlarının hökuməti vaksin haqqında informasiya, təbliğat və marifləndirmə kampaniyası aparmaq üçün 250 milyon dollar pul ayırıb. Sorğular göstərir ki, əhalinin təxminən yarısı könüllü vaksinasiyaya hazırdır. Təbii ki, 10% az, 15% çox, amma dünyanın hər yerində insan təxminən eyni insandır. Hər yerdə COVID-iyotlar və COVID-istidentlər vaksinasiyaya mani olacaqlar. Yeni çip filan kimi mənasız söhbətlər də aktuallaşacaq. Ona görə də indi bütün ölkələrdə koronavirusa qarşı mariflənmənin yeni vaksinasiya mərhələsi başlamalıdır. Mən COVID-ot deyiləm, amma bir məsələ maraqlı gəlir. Ermənistandakı mitinglərdə niyə korona yayılıb bunların axırına çıxmır? Keçən dəfə koronavirusun özündən soruşmuşduq, o da cavab vermişdi. Bu dəfə isə məsələnin digər tərəfinə baxaq. Məsələ ondadır ki, bu həftəyə qədər Ermənistanda mitinglərə elə də çox adam çıxmırdı və onların əksəriyyəti eyni kontingent olurdu. Ancaq bu həftədən İrəvanda mitinglərin kütləviliyi ardıcıl şəkildə artmağa başladı. Artıq orada Paşinyan hökumətinə qarşı demək olar ki, hər gün etirazlar keçirilir ki, bu da yeni reallıqlar yarada bilər. Təkcə sanitar epidemioloji yox, elə həm də siyasi mənada. Həftənin birinci günü xalqa müraciətində Paşinyan ona qarşı informasiya təxribatlarının olduğunu və istefa haqqında düşünmədiyini dedi. Xalqın mənə verdiyi statustan ancaq xalqın öz iradəsini ifadə etməsinin etibarlı nəticələri olacağı təqdirdə imtina edə bilərəm. Nə qədər ki, xalq iradəsini o şəkildə ifadə etməyib, mən də baş nazir funksiyamı həyata keçirməkdə davam edəcəyəm. Mənə qarşı olanlar isə qərarlarını bağlı qapılar arxasında qəbul edir və xalqla məsləhətləşmirlər. Sual olunur, xalqın iradəsi ilə nə deməkdir? Əgər hər gün kütləviliyi artan yürüşlər buna bəs etmirsə, demək, ya növbədən kənar seçki, ya da hökumətə etimad referendumu keçirmək lazımdır. İndiki vəziyyətdə Ermənistan hökuməti praktik olaraq fəaliyyət qabiliyyətini itirib və ölkədəki böhranın dərinləşməsinə qarşısını ala bilmir. Böhran isə getdikcə daha da ağırlaşır və həyatın bütün sahələrinə yayılır. Belə bir vəziyyətdə artıq Qarabağ problemi də arxa plana keçir və Ermənistanın özünün xilası önə çıxır. Əlbəttə ki, Paşinyanın yerinə kim gəlirsə gəlsin, o mütləq bir məsələni nəzərə almalıdır. Bunu Bakıda Minsk qrupunun həmsədirləri ilə görüşdə dövlət başçımız İlham Əliyev də dedi. Mənə elə gəlir ki, Ermənistan yenidən başlamağa heç bir vəclə cəhd etməməlidir. İki gün öncə şanlı qələbəmizə həsr olmuş hərbi paradda mən söylədim ki, əgər Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla əzəcəyik. Buna görə onlar çox diqqətli olmalıdırlar ki, hər hansı hərbi əməlləri planlaşdırmasınlar. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu, heç kəs üçün sirr qalmalı deyil. Lakin ümid edirəm ki, bu baş verməyəcək. Ermənistan üçün vaxtı ilə ələ keçirdiyi torpaqları hansısa formada yenidən qaytarmaq məsələsi artıq bitib. Bunu orada da başa düşürlər. Ona görə heç Birləşmiş Müxalifətin lideri Vazgen Manukyan da 10 noyabr razılaşmasına yenidən baxacaqlarını demir. İndi Paşinyanın getməsi və yeni hökumətin qurulması ən azı iki məsələ üçün lazımdır. Birincisi, ölkədə bütün istiqamətlərdə böhranın daha da dərinləşməsinin qarşısını almaq üçün və ikincisi,
Azərbaycanla danışmağa başlamaq gərəkdir. Ayrı yol yoxdur və bu nə qədər tez olsa, Ermənistan üçün bir o qədər yaxşıdır. Çünki hazırda keçmiş münaqişə bölgəsində vəziyyət tam təhlükəsiz və sabit deyil. Bunu işğaldan azad edilən zonada baş verən son hadisələr də göstərdi. Sabitlik və təhlükəsizlik təmin olunmadıqca Ermənistanda böhran da bitməyəcək. Bu isə... Lakin əlbəttə ki, bu həmçinin Paşinyan rejimindən, yaxud da həmin rejimi devirəcək dairələrdən asılı olacaq. Hesab edirəm ki, beynəlxalq ictimaiyyət Ermənistana birbaşa mesaj verməlidir. Birincisi, gələcəkdə heç zaman Azərbaycan xalqının hissləri ilə oynamasın, yoxsa ağır cəzadan yaxa qutara bilməyəcəksiniz. Biz səbirliyik. Biz səbirliyik, fəqət Ermənistanın dözüm limiti çox məhduddur. Ona görə də indi orada Azərbaycanla danışmağa qabil olan bir hökumətin qurulması son dərəcə vacibdir. Əks halda indiki kimi hər addımda Rusiya sülh məramlılarını ortaya qatmağa çalışmaqla heç nə mümkün olmayacaq. Ermənistanın seçdiyi son taktika Qarabağla bağlı müxtəlif bəhanələr tapıb, yaxud yaradıb, Bakı ilə Moskvanı üz-üzə qoymağa çalışmaqdır. Ötən şənbə Qarabağ ermənilərinin Rusiya sülh məramlılarının bazasının qarşısında miting keçirmələri açıq-aşkar onları siyasətə qatmaq cəhdi idi. Paşinyanın mətbuat katibi Manya Gevorkyanın yazdığı statusda Hadrutun iki kəndində baş verənlərə görə məsuliyyəti Rusiya sülh məramlılarının üstünə yıxmağa çalışması da həmçinin. Amma bütün bunlara cavab olaraq dekabrın 14-dündən Rusiya Müdafiə Nazirliyinin paylaşdığı xəritələrə bir izah edici məqam əlavə olundu. Dağlıq Qarabağın ətrafında Çəkilən xəttin mənası dəqiqləşdirildi. Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonası. Bunun mənası həm odur ki, bu zonadan kənarda olanlara bizi qatmayın, həm də odur ki, xəritədəki bu xətt hansısa inzibati sərhəd kimi qəbul olunmamalıdır, o sadəcə fəaliyyət zonasını göstərir. Vəssalam. Qalan məsələlər isə rəsmi Bakı ilə ermənilərin öz aralarında müzakirə olunmalıdır və erməni tərəfdə bunu müzakirə edəcək bir hakimiyyət nə qədər tez qurularsa onların özü üçün bir o qədər yaxşıdır. Çünki Vaxt itkisi məğlubların və böhranda olanların ziyanlarıdır. Biz isə qalib tərəf kimi ancaq səbirli və möhkəm olmalıyıq. Möhkəm olun.